Sual, səssiz namazlarda və xüsusən burada qeyd olunur, əsr namazında fərqi yoxdur. İstənilən bir səssiz namazda birinci və ikinci rəkətdə Fatihəni və digər surəni səslə oxunmuşsa, namazın hökmü nədir? Məsələdə alim arasında ixtilaf var və doğru olan odur ki, namaz doğrudur. İnsan yadına düşdüyü vaxtdan səssiz etsin. Səssiz namazı səssiz oxunması, səssiz namazın səssiz oxunmasının hökmü sünnədir. Kim əgər bunu edərsə bir sünnəni pozmuş olar, etiqad etdiyim doğru rəyə görə. Lakin alimlərdən səhv səcdəsi etsin deyənlər də var. İhlasla.com saytı tərəfindən təqdim olundu.